New Age hərəkatının batil inanclarına misallar. Ateist və materialist kütlələr tərəfindən müxtəlif təbliğat metodları ilə gündəmdə saxlanılan New Age inancları insanları Allah inancından uzaqlaşdırmaq, din əxlaqının qazandırdığı gözəl əxlaqi dəyərləri tərk etmək və Allahın vəhyi əvəzinə batil inanclara istiqamətləndirmək məqsədi daşıyır. Məsələn, yoga, meditasiya, parapsixoloji şəfaçılıq, bioenerji müalicələri New Age inanclarında çox böyük yer tutur. Astrologiya, fal kartları, falçılıq və spiritualizm də bu inancın mühüm hissəsini təşkil edir. Bununla yanaşı, karma, reinkarnasiya, reiki, feng shui, astral bədən, kristalların insanlar üzərində müxtəlif gücü olduğuna inanma, ağ və qara sehir, kahinlik, cadu kimi vasitələrlə pis ruhların qovulacağına inanma, cin çıxarma, telepatiya və telekineziya kimi fəaliyyətlər də batil New Age inanclarından bəziləridir. Dövrümüzdə isə bu terminlər bəzi kütlələr tərəfindən aparılan təbliğat fəaliyyətlərinə görə tez-tez eşidilir. Cadugərlik. Sehir və cadugərliyin tarixi çox qədim dövrlərə gedib çıxır. Qədim Misir, Antik Yunan, Roma, Mesopotamiya və uzaq şərqdən dünyanın hər tərəfinə yayılmışdır. Dövrümüzdə də New Age hərəkatında sehir və cadu mühüm yer tutur. Uzaq şərq dinlərinin bütün sehir ayinləri, şamanizm kimi sehirə əsaslanan batil inanclar New Age ilə yenidən dünya gündəminə gətirilmişdir. Dövrümüzdə müəyyən karyera sahibi, ağıllı görünən, təhsilli insanlar belə sıxıntılı haldan sehir vasitəsilə xilas olmağa çalışır. Sehirbazlıq daima cəmiyyətin gündəmində saxlanılır, hətta demək olar ki, həyatın bir hissəsi qəbul edilir. Həzrəti Musanın sehirbazlarla görüşməsinin izah edildiyi ayələrdə sehirbazlar nicat tapmazlar ifadələri ilə cadu edənlər qınanırlar. Sehri xilas, rahatlıq, uğur, bərəkət gətirən yol kimi görənlər çox yanılırlar. Çünki Allah istəmədikdə heç bir insan başqası üçün zərər və ya xeyir istəyə bilməz. Allah bir ayədə belə buyurur. Ərlə arvadı bir-birindən ayıracaq işləri onlardan öyrənirdilər. Lakin onlar Allahın izni olmadan heç kəsə zərər verə bilməzlər.